Pop Aloe, viruslara karşı immünitetinizi mükemmel dadla güçlendirin. Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesinde qeyd edin. Qarabağda atəşkəsə nəzarət edəcək Türkiyə-Rusiya birgə monitoring mərkəzi Ağdamda yerləşəcək. Mərkəzin tikintisi davam edir. Generalımız və digər əməkdaşlarımız ora getməyə hazırdır. Oxu24.com xəbər verir ki, bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar söyləyib. Bundan başqa ora mina təmizləyən mütəxəssislərimizi də göndərmişik. Həm təlim keçirlər, həm də ərazini yoxlayacaqlar. Türkiyə Silahlı Qüvvələrini mina axtarma və təmizləmə üzrə 2 heyətini Azərbaycana göndərmişik. Atəşkəsə ümumilikdə riayət edilir. Ruslar bu mövzuda diqqətlidirlər. Hadisələri izləyirik. O vurğulayıb. Hulusi Akar vurğulayıb ki, Qarabağın bir qismində ermənilər hələ də qalır. Ruslar iddia edirlər ki, Türk əsgərləri ermənilərin yaşadığı yerlərdə olarsa problem yaranar. Qarabağda Türkiyə hərbiçilərinin yerləşdirilməsi Türkiyə-Azərbaycan arasında həll olunan mövzudur. Naxçıvan və Laçın dəhlizi ilə bağlı işlər bərabər aparılır. Məsələni rəsmi Bakı ilə müzakirələr çıxarıb həll edəcəyik. Oxu24.com xəbər verir ki, bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar deyib. Azərbaycan, Rusiya və Ermənistan arasında danışıqlar gedir. Məsələ qarşıdakı günlərdə reallaşacaq, nazir bildirib. Xüsusi təyinatlı qüvvələrin baş leytinantı Asif Ağayev şəhid olub. Qafqaz İnfonun məlumatına görə ötən gün Asif Ağayev Xocavənd rayonunda mina partlaması nəticəsində həlak olub. Qeyd edək ki, Asif Ağayev Şuşanı fəth edən zabitlərimizdəndir. O, dekabrın 10-da keçirilən hərbi paradda da iştirak edib. Türkiyənin Diyanet Vəqfi tərəfindən Azərbaycana göndərilən yardım səlahiyyətli şəxslərə təhvil verilib. Bu barədə reporta Türkiyənin Azərbaycandakı səfirliyindən bildirilib. Səhiyyə ləvazimatlarından ibarət yardımın Azərbaycana Müdafiə Nazirliyinə çatdırılması, Tibbi Ərazi İdarət və Birliyinin səlahiyyətli şəxslərə təhvil verilməsi mərasimində Türkiyənin Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Erkan Özəral və səfirliyin din müşaviri Zəki Yavuz Yılmaz iştirak edib. Səfir Erkan Özəral mətbuata verdiyi açıqlamada Dağlıq Qarabağda 44 gün davam edən müharibənin Türkiyədə ciddi bir həssaslıq yaratdığını və ictimaiyyətin Azərbaycanın dəstək göstərmək üçün hər cür səy göstərdiyini bildirib. Türkiyə Diyanət Vəqfinin Azərbaycanın müxtəlif şəhərlərində bundan öncə də şəhid ailələrini əhatə edən yardım fəaliyyətləri həyata keçirdiyini xatırladan Özəral yenə də həmin kampaniya çərçivəsində Azərbaycan Müdafiə Nazirliyinin yataq dəstəri, tibbi geyimlər, maskalar, dezinfeksiya edici vasitələrdən ibarət müxtəlif tibb ləvazimatları ilə yanaşı süd təqdimatı olacaq. Bu həssaslığı göstərdiklərinə görə Türkiyə Diyanət Vəqfinin rəhbərliyinə və Diyanət İşləri Başqanına təşəkkür edirəm deyib. Səfirliyin din müşaviri Zəki Yavuz Yılmaz təhvil verilən ləvazimatların yardımından çox dəstək mənası daşıdığını qeyd edərək, Azərbaycanın Qarabağdakı qələbə sevincini paylaşdıqlarını və Türkiyə Diyanət Vəqfinin Azərbaycanın yardımlarını davam etdirəcəyini bildirib. Bugün saat 17:00-da Ermənistanın işğal dövründə Zəngilan Qubadlı istiqamətində irəli çəkərək öz sərhədlərinə qanunsuz daxil etdiyi əraziləri Azərbaycana təhvil veriləcək. Oxu24.com publikasiya istinadla xəbər verir ki, Ermənistan işğal dövründə Zəngilan Qubadlı və Laçın istiqamətində o cümlədən Kəlbəcərdə dövlət sərhədini irəli çəkmişdi. Kəlbəcərdə əsas plan söyüdlü qızıl yatağının mənimsənilməsi, Zəngilan Qubadlı və Laçında isə təhlükəsiz zonasının yaradılması idi. Şəhərinin meri Gevorg Parsyan da etiraf edir ki, məqsəd təhlükəsiz zonasının yaradılması olub. Kapitulyasiya aktını imzalayan Ermənistan tutduğu bu ərazləri də təhvil verməlidir. Çünki Birləşmiş Millətlər Təşkilatı tərəfindən tanınmış dövlət sərhədləri bərpa olunmalıdır. Bugün Zəngilan və Qubadlının Qafan və Gorus rayonları ərazisinə daxil edilən hissəsi boşaldılacaq. Ermənilərə dəqiq vaxt qoyulub 17:00. İlkin məlumata görə Azərbaycana təhvil veriləcək ərazilər strateji yüksəklər və bir neçə kənddir. Damcılı və
Kərə kəndlərinin dağda çəkilir. Azərbaycan tərəfi məsələ ilə bağlı hələ ki heç bir açıqlama verməyib. Mediada isə ermənilərin çıxarılacağı ərazilərin siyasi yayılıb. 1. Kaxnot 2. David Beck 3. Ujanis 4. Egvard 5. Agarak 6. Diçmari 7. Sunik 8. Çakaten 9. Şikaoğ 10. Nerkinhand 11. Saf 12. Gexanuş 13. Qafan şəhəri. Lakin bu dəqiq informasiya deyil. Çünki söhbət bu kəndlərdən yox, bu ərazilərə nəzarət etmə imkanı verən yüksəklərdən gedir. Ermənistan mediası yazır ki, Azərbaycan ordusu Qafan şəhərinin mərkəzinə 900, Qafan hava limanına isə 200 metr məsafədə olacaq. Bu Qafan şəhərinin Azərbaycana verilməsi yox, ordumuzun şəhərə nəzarət etmə imkanı əldə etməsi deməkdir. Adı çəkilən ərazilərə nəzarət edəcək 13 yüksəliyi də Qafan şəhərinin meri Gevorg Parsten açıqlamışdı. Bizə 9 noyabra qədər tutduğumuz və Qafan üçün təhlükəsiz zonası yaratdığımız yüksəliklərdən sabah saat 17:00-a qədər çıxmağımız təlimatı gəlib. Bizim üçün ağırlı təlimatdır. O təxminən 13 yüksəliyi də təfi verəcəklərini bildirmişdi. Daha sonra bunu təksib etdi. Lakin dünən axşam saatlarında Parsiyanın yeni açıqlaması yayıldı. Azərbaycana təkcə yüksəliklər yox, Xıdranc, Edgar, Ujanis, Qafan mərkəzindən kəndlərinə gedən yolun bir hissəsi, o cümlədən Çakaten, Şikaoğ, Nerkinhand, Sıraşin yolunun bir hissəsi təhvil veriləcək. Parsiyan dedi. Dünən gecə saatlarında erməni hərbi birləşmələrinin bölgədən çıxdığına dair də xəbərlər yayıldı. Erməni Telegram kanalları Görusun Şurnuq kəndində artıq erməni ordusunun qalmadığını, könüllərdən ibarət kiçik dəstənin müdafiəyə hazırlaşdığını yazdı. Şurnuğun icma rəhbəri Akob Arşakyan da gecə yarısı müraciət yayaraq ermənilərə sabah təcili kəndə gəlməyə dəvət edib. O da təsdiqləyir ki, erməni hərbi birləşmələri ərazini artıq tərk ediblər. Bununla yanaşı Azərbaycan hərbiçiləri və Rusiya sülməramlarının Qafan şəhərinin David Beck kəndinə gələrək erməni hərbiçilərinin ərazini tərk etmələri tələb etdiyi haqqda da məlumatlar yayıldı. Bütün bu ərazilər beynəlxalq səviyyədə tanınmış sərhədlərə uyğun olaraq Azərbaycan nəzarətində olacaq. Ermənistan baş naziri Nikol Paşinyan da Zəngilan Qubadlı məsələsini soyuq başlı həll etmək lazımdır deməklə başqa yolların olmadığını təsdiqləyib. Lakin bu ərazilərdəki ermənilərin tabesizlik göstərdiyi müşahidə olunur. 3 gün öncə Mediaport erməni Telegram kanalı belə bir məlumat yaymışdı. Qafandakı erməni hərbi birləşmələri Rusiya sülməramlarının nümayəndələri ilə danışıqlar aparıb. Ermənilərdən beynəlxalq səviyyədə tanınmış sərhəd xəttinə uyğun olaraq Zəngilan və Qubadlı ərazisinə daxil olan hazırki mövqelərdən bir neçə kilometr qərbə Ermənistan çərlərinə doğru geri çəkilmə istənilib. Rusiya sülməramları ermənilərə xəbərdarlıq edib ki, çəkilməsələr bir neçə gün ərzində Azərbaycanlılar hücum edəcək. Belə olanda ruslar buna qarışmayacaqlar. Həmçinin onu da bildirilib ki, ermənilər bu ərazilərdə qalıb müdafiə olunmaq istəyirlərsə, onlara heç nə deyə bilməzlər. Görünür, erməni əhalisi onların olmayan ərazidən çıxmaq istəmir və mərkəzi hakimiyyətin göstərişinə əməl etmirlər. Şurnuq bələdiyyəsinin çağırışı da bunu təsdiqləyir. İravnuq qəzeti yazır ki, Sünükin Xnazorisk kəndinin sakinləri və qonşu kəndlərin könülləri və icma rəhbərləri müdafiə olunmağa hazırlaşır. Görün Saxsaqqallar Şurasının üzvü Ararat Agabekyan da qəzetə müsahibəsində ərazilərdən çıxmaq istəmədiklərini açıqlayıb. Yeni xəritəyə görə Görüs və Qafandan təxminən 5-6 ərazi Azərbaycana təhvil veriləcək. Şurnuq kəndi isə ortadan 2 hissəyə bölünür. Kənddə mənim evim, bələdiyyə başçısının evi və digər 11 ev Azərbaycan ərazisinə düşür. Aramistə ərazinin böyük hissəsi də Azərbaycana verilir. Biz geri çəkilməyəcəyik, müdafiə olunacağıq. Çinindən qoşa lülə asan Agabekyan deyir. Ermənilər ərazilərdən çıxmayacaqsa, burada iki yol qalır. Rusiya sülməramları onları çıxarmalıdır, lakin Xocavənddə baş verənlər rusların məsələyə çox da müdaxilə etmək istəmədiklərini göstərir. Ermənilər sözə qulaq asmayacağı təqdirdə Azərbaycan beynəlxalq səviyyədə tanınmış dövlət sərhədini bərpa etmək məqsədi ilə antiterror əməliyyatı keçirəcək. Günün sonunu gözləyək.